Müştərilərimizə hər vaxtınız xeyirli olsun. Xəzər rayonu Buzovna qəsəbəsində Şanı adlanan ərazidə Sokar yanacaq doldurma məntəqəsinin yaxınlığında əsas yoldan bir 50 metr, 70 metr məsafədə 4 sot torpaq sahəsinin üzərində inşa olunmuş 3 otaqlı evimiz təcili satışa çıxıb. Həyəti zəhmət olmasa qardaşım müştərilərimizə təqdim edər. Həyətimiz ümumi 4 sotluq giriş hissə belə bir alandır. Yəni rahatlıqla maşın daxil ola bilir həyətə. Orada bir səbəbə yer nəzərdə tutulur. Yəni tam tamamlanıb. Evin hər bir hissəsində həmçinin arxa hissəsinə keçmək mümkündür. Evimiz yerdən 6 daş kürsüdür. Çox gözəl dizaynda təmir olunmuş. Şəbəkə pəncərələr və keçək yavaş-yavaş sizi evlə tanış. Evimizin giriş hissəsi dəhliz nəzərdə tutulub. Dəhliz isti döşəmə nəzərdə tutulub. Həmçinin burada mətbəx isti döşəmə ilə qızdırılır və burada əldamı kladovkası var. Qaz, su, işıq, bütün kommunal xətləri mövcuddur. Burada evimizin qonaq otağı nəzərdə tutulub. Qonaq otağı kombi ilə, radiatorla qızdırılır. Ümumi evimiz 120 kvadrat metrdir. Keçək o birisi evlərlə tanış edək. Ev 3 otaqlıdır, amma genişliyinə görə, yəni 4 otaq genişliyindədir. Bura bir yataq otağımız. Burada ikinci yataq otağımız, arxa hissəyə pəncərələri var. Arxada da həmçinin boş məsafəsi var. Tam şəxsi tikili evdir, hər tərəfdən qoşa daşla tikilib. Burada evimizin sanitar qovşağı yerləşir. Həmçinin domofonuna kimi var. Qeyd edim ki, sanitar qovşağı da isti döşəmə ilə təchiz olunub. Evimizin sənədi icra sərəncamıdır, qiyməti 145 min manat. Real alıcı ev sahibi tərəfindən endirimdə olunacaq. Səhifəmizi takip etməyi, videoları bəyənməyi və paylaşmağı unutmayın. Sağ olun, salamat qalın.